Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondu tərəfindən bugün Bakı və Sumqayıt şəhərləri, eləcə də Abşeron rayonu üzrə aprel ayının pensiyaları ödənilib. Nazirlikdən milli azda verilən məlumata görə, vətəndaşlar pensiyalarını bank kartları vasitəsilə müvafiq bankların bankomatlarından əldə edə bilərlər. Yaxın günlərdə isə Respublikamızın digər bölgələri üzrə bu ayın pensiyaları, həmçinin güzəştli şərtlərlə pensiya hüququna malik şəxslərin pensiyaları da ödəniləcək. Geomagnit sahəsi sakit aktiv fazalarda olub və hazırda isə qeyri-sabitdir. Prognoz günlərində aprelin 10-dan 16-dək sinif alışmanın baş vermə ehtimalı 95%, 1-2 sinif alışmanın baş vermə ehtimalı 25%, 3 sinif isə 1% təşkil edir. 2 mevdən çox enerjili elektron selinin aprelin 11-də yüksək səviyyələrə çatacağı, enerjisi 10 mevdən çox olan proton selinin isə proqnoz dövründə fon səviyyəsində qalacağı ehtimal olunur. 1 və daha yüksək səviyyəli radiasiya qasırğasının baş vermə ehtimalı 1% təşkil edir. Günəş küləyi sürətinin müsbət qütblü, toronal holu Higgs-Bede streams, taz dəliklərindən çıxan yüksək sürətli zərrəciklər selinin və aprelin 7-də baş vermiş tümeynin təsiri ilə artacağı gözlənilir. Geomagnit sahəsinin müsbət qütblü və tümeynin təsiri nəticəsində aprelin 10-dan 12-dək aktivləşəcəyi, aprelin 16-dan 18-dək geomagnit sahəsinin aktivliyinin 4 kp kimi yüksələcəyi proqnozlaşdırılır.